Dostlar, sabahınız hayır. Sabahınız hayır olsun. Gününüz uğurlu olsun. Gördük ki yollardan danışırsınız. Yeri gelmişken elə dünəndən etibarən Azərbaycan Radiosu Baş Dövlət Yol Polisi İdarəsi ilə birgə layihəsi təhlükəsiz yol verilişi başladı və verilişin ilk qonağı Daxilişlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəisi polis general mayoru Ramiz Zeynalov oldu. Bu da ki Azərbaycan Radiosunda yeni layihələrdən biridir. Yeni layihələrdən biridir və Tel Radio Akademiyasının tələbəsi Rahib Əhmədoğlunun təqdimatında təqdim olunmuşdur. Təşəkkür, minnətdarıq. Amma ilki qonağınız kimdir? Bəli, bugünkü qonağımız, bəli, bugünkü qonağımızı da təqdim eləyək. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti şöbəsinin sektor müdiri Pərviz İbrahimlidir. Pərviz müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmişsiniz. Hoş gördük. Və Pərviz müəllim, biz sizinlə əslində həm ilin yekunları haqqında danışacağıq. Bir növ hesabat xarakterli bir söhbətimiz olacaq və bu il ərzində Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi əhalinin rifah halının daha da yaxşılanması üçün prezident sərəncamı və bundan irəli gələn tələblər oldu ki, bu tələblərin yerinə yetirilməsi istiqamətində hansı işlər gördü? Üzr istəyirəm. Buyurun. Diqqətə çatdırım ki, biz bu il əminliklə söyləyə bilərik ki, 2019-cu il sosial islahatlar ili kimi yadda qalacaq. Belə ki, cənab prezident tərəfindən imzalanmış müvafiq sərəncamlara əsasən iki sosial islahatlar paketi imzalanmışdır. Birinci sosial islahatlar paketi ilin əvvəlində imzalanmışdır, hansı ki, həmin sosial islahat paketinə əsasən minimum pensiyanın məbləği 116 manatdan 160 manata çatdırılmışdır. Eyni zamanda cənab prezident tərəfindən imzalanmış sərəncama əsasən sosial müavinətlərin, prezident təqaüdlərinin məbləği orta hesabla 2 dəfə artırılmış. Eyni zamanda iki növ prezident təqaüdü təhsil edilmişdir bununla əlaqədar. Dövlət qulluqçuları, dövlət qulluqçuların əməkçisi orta hesabla 20-50% artırılmışdır. Dövlət büdcəsində maliyyələşən təşkilatların əmək haqqıları artırılmışdır. Eyni zamanda tələbələrin ödənilən prezident təqaüdlərinin məbləğləri artırılmış. Qaçqın məcburi köçkünlərə verilən vahid müavinətin məbləği 50% artırılmışdır. İkinci sosial paket ilin ortasında yenidən cənab prezident tərəfindən imzalanmışdır. Həmin sərəncama əsasən yenidən minimum pensiyanın məbləği 160 manatdan 200 manata çatdırılmış. Eyni zamanda minimum əmək haqqının məbləği artırılaraq 250 manata çatdırılmışdır və bununla da ümumilikdə dövlət büdcəsindən bu il üçün 3 milyarddan bir qədər artıq vəsait, əlavə vəsait tələb olunmuşdur və bu hər iki sosial paket imzalandığı dövrdə 4,2 milyon insanı əhatə eləmişdir. Ölkə dövlət tərəfindən atılan addımlardan əsas diqqət yetirilir sosial təbəqədən, sosial həssas təbəqədən olan insanlara. Bunlar da aiddir əsasən daha çox üstünlük verilir şəhid ailələrinə, Qarabağ müharibəsinin əllərinə. Şəhid ailə və Qarabağ müharibəsi əllərinə dövlət tərəfindən müəyyən imtiyazlar verilir. Mənzil təminatı ilə bağlı, eyni zamanda avtomobillə bağlı, eyni zamanda 2018-ci il tərəfindən cənab prezident tərəfindən imzalanan fərmanla hərbi xidmətlə əlaqədar döyüş tapşırıqlarını yerinə yetirərkən 97-ci il 2 avqust tarixində hərbi qulluqçu vəfat etdikdə onların vərəsələrinə 11 min manatın verilməsi ilə əlaqədar ödənişlərin verilməsi. 2019-cu ildə bütün bu sosial ödənişlərin artım tempi demək olar ortalama 2 dəfə artırılmışdır. Belə ki, 2018-ci ildə Qarabağ müharibəsi əllərinə və şəhid ailələrinə 207 mənzilin verilməsi nəzərdə tutulmuşdur. 2018-də bu rəqəm 626 mənzil və fərdi evlə əhatə olunmuşdur. 2019-cu ildə mənzillərin verilməsi, 934 mənzilin verilməsi nəzərdə tutulub ki, artıq bu günə dək 524 mənzil Qarabağ müharibəsi əllərinə və şəhid ailələrinin istifadəsinə verilmişdir və ilin sonuna kimi digər əlavə mənzil və fərdi evlər də veriləcək və bugünə dək dövlət tərəfindən şəhid ailələr və Qarabağ müharibə əllərinə artıq 7178 ailəyə mənzil verilmişdir. Eyni zamanda müharibə əllərinə avtomobil nəqliyyatın verilməsi. Keçən il bu rəqəm 265 olmuşdur. Bu il bu ilki prezidentin müvafiq tapşırığından bu il həmin avtomobillərin verilməsi, 600 avtomobilin verilməsi nəzərdə tutulmuşdur ki, artıq 492 avtomobil verilmişdir və yerdə qalan avtomobillər də ilin sonuna kimi veriləcək. Və beləliklə 6465 Qarabağ müharibəsi əllərinə və onlara bərabər tutulan şəxslərə avtomobil verilmişdir. Pərviz müəllim, biz sizinlə reallaşacaq layihələrdən də danışacağıq, yəni növbəti ildə. Amma Azərbaycan Televiziyasının teleseyir proqramı ilə birgə ortaq yayımımızı yekunlaşdırmalıyıq, çünki həmkarlarımız bizi gözləyirlər. Dostlar, sizə uğurlu yayım arzulayırıq. Təşəkkür edirik. Söhbətimizə vaxt itirmədən davam etmək istəyirik, çünki hər kəs mövzunun davamını 105 FM-ə müraciət. Bundan bağlı bizim studiyaya da müraciətlər olur. Birbaşa sualları 105 FM-ə ünvanla
bağlasınlar. Əlaqə nömrəsini siz bilirsiniz. Uğurlar arzu edirik həmkarlarımıza. Təşəkkür edirik həmkarlarımıza. Bəli, mövzunun davamı 105 FM-də dinləyə bilərsiniz. Bizim isə proqramımız davam edir.